Bakıda 28 may metro stansiyası yaxınlığında bədbəxt hadisə baş verib. Kanal 13 xəbər verir ki, bir qadının başının üzərinə dəmir parçası düşüb. Nəticədə həmin qadın hadisə yerində keçinib. Qeyd edək ki, ətrafda tikinti prosesi gedir. Ehtimal olunur ki, dəmir parçası qadının üzərinə həmin istiqamətdən düşüb. Havanın küləkli olması da buna şərait yaradır.